Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sosial şəbəkələrdə bəzi şəxslər tərəfindən kart hesabları paylaşılaraq, həbsdə olan meyxanaçı Rəşad Dağlının ailəsinə yardım məqsədi ilə pul yığılmasına başlanılıb. Oxu24.com xəbər verir ki, e-hüquq az məsələ ilə bağlı meyxanaçının vəkili Elvin Əliyevlə əlaqə saxlayıb. Vəkil e-hüquq azı açıqlamasında bildirib ki, Rəşad Dağlı və ailəsinin sözü gedən yardımlarla heç bir əlaqəsi yoxdur. Rəşadla əlaqə saxlayıb bu barədə danışmışam. Onun və ailəsinin yığılan pullarla bağlı heç bir məlumatı yoxdur. Onlar belə bir təşəbbüs göstərməyiblər. Rəşad onu sevənlərə və həssaslıq göstərənlərə təşəkkür edir. Lakin belə bir yardıma ehtiyac da yoxdur. Bu pullar qanunsuz şəkildə yığılır. Xahiş edirəm ki, vətəndaşlar belə hallara aldanmasınlar deyə Əliyev qeyd edib.